Dostlar, salam. Bugün sizə Apple şirkəti və Azərbaycan arasındakı əlaqədən bəhs edəcəm. Təsəvvür edin ki, texnologiya nəhənginin inkişafında bir Azərbaycanlı izi var. Bu texnologiya indi də istifadə olunur. Kim, nə zaman və nə üçün? Mən DJ Tural, efirdə Smartman'dir. Başladıq. Təsəvvür edə bilirsiniz, Sovet İttifaqında ilk dəfə olaraq ABŞ-dan daha tez özünün internet şəbəkəsi ola bilərdi. İlk mobil telefon çıxmazdan öncə bu Sovet İttifaqında da ola bilərdi. Amma olmadı. İndi isə deyəcəklərim, nə üçün texnoloji şirkətlər çox zaman ABŞ-da yaranır? Bu sualın cavabını vermiş olacaq. Sovet İttifaqı əslində ABŞ-ın siyasi modeli əsasında yaranıb. Sadəcə burada özəl şirkətlər yox, yəni kapitalizm yox, yalnız dövlət sifarişi və icrası olur. Sosializm və ya kommunizm. Misal üçün, pambıq 500 ton olmalıdır tapşırığı gəlir və yerlərdə bu məhsulu verəndə 500 ton məhsuldarlıq almayanda kağız üzərində 500 ton yazılırdı. ABŞ-da isə bu işlə özəl şirkətlər məşğul olduğuna görə kağız üzərində yalançı rəqəmləri yazmağa ehtiyac qalmırdı. Var idi sifarişçi, var idi ehtiyacı olan, var idi bu məhsulu istehsal edən. Rəqəmlərlə aldatmağa çalışmırdılar. Həmçinin data ilə işləmək üçün yüksək texnoloji avadanlıqlara ehtiyac yaranmağa başlayır. Təsəvvür edin ki, 1969-cu ildə Kaliforniya Universitetində yerləşən kompüterlə Stanford Universitetində yerləşən kompüterin arasında əlaqə yaradılır. Buna da ARPANET adı verilir. Bu müasir internetin atası hesab edilir. Amma bir şeyi də təsəvvür edə bilərsinizmi ki, bu hadisədən 10 il öncə 1959-cu ildə SSRİ-də Anatoliy Kitov adlı şəxs Xruşova hesabatında qeyd edir ki, Sovet İttifaqında müdafiə sənayesi və iqtisadiyyatını idarə etmək üçün hesablama maşınları arasında vahid şəbəkə yaratmaq lazımdır. O vaxtlar kompütera elektron hesablama maşınları deyirdilər. Bütün bu məlumatları insanlar deyil, elektron hesablama maşınları emal edəcək və mövcud rəqəmlər üzərindən daha doğru qərarlar veriləcəkdi. Bu layihəyə Qırmızı Kitab adı verilirdi. Anatoliy Kitov isə elə-belə adam deyildi. O, Sovet kibernetikasının əsasını qoyan şəxslərdən biri olub. Onun dissertasiyası ballistik raketlərin idarə edilməsi ilə bağlı proqramlaşdırma haqqında idi. Amma Sovet hökumətində o qədər yalanlar var idi ki, kompüterlərin hesablamaya daxil olması bir çoxlarını vəzifəsindən edəcəkdi. Yalanları üzə çıxmasın deyə Kitovun bütün fəxri adları alınır və kənd məktəbinə müəllim olaraq göndərilir. Bax, belə bir ölkədə bizim həmyerlimiz kibernetika, proqramlaşdırma ilə maraqlanır. Amma Sovet dövründə dünyanın artıq kompüterləşdiyinə və Apple birdən xəbərdar olmadıqlarına görə Sovet gəncləri yalnız köhnə IBM kompüterlərin əsasında hazırlanmış hesablama maşınlarının ümidinə qalmışdılar. 3 миллиона операций в секунду. Общая мощность ЭВМ, задействованных на обработку итогов выборочного обследования. Эта работа ведется и в 44 так называемых кустовых вычислительных центрах страны. 1980-ci illərdə isə vəziyyət dəyişməyə başlayır. Əfqanistanda uğursuz müharibə, Sovet İttifaqının iqtisadi gücünün azalması yenidən qurma siyasətinə rəvac verir. Artıq 1986-cı ildən etibarən ölkədə özəl ticarətə və şirkətlərin yaranmasına icazə verilir. Necə deyərlər, iqtisadiyyatda alternativ yaranmağa başlayır. Və bunun nəticəsində 1989-cu ildə Azərbaycanda doğulmuş, milliyyətcə Udi olan Stepan Paçikov Paragraf şirkətini yaradır. Bəli, bizimki Stepan Paçikov. Əl yazısı və virtual reallıq sayəsində qabaqcıllardan biri olan Paragraf şirkətinin qurucusudur. Bu həm də Apple şirkətinin inkişafı tarixində özünə yer almaq deməkdir. Paragraf şirkəti həm də Sovet kompüterləri üçün ilk oyun hazırlayan şirkət kimi tarixə düşür. Şirkətin qurulmasından 2 il sonra isə Paragraf şirkəti Apple ilə $75.000 bir müqavilə imzalayır. Təsəvvür edin, 1991-ci ilin kursu ilə $75.000 indi neçə min dollara çevrilir. Bəs Paragraf şirkəti ilə Apple şirkətini nə bağlayırdı? Nə üçün Apple şirkəti Paragraf şirkətinə $75.000 bir müqavilə təklif edir? Paragraf şirkəti bir çox müasir texnologiyanın əsasını təşkil edən ilk əlyazma sistemlərindən birini yaradıb. O dövrdə bu həqiqətən də inqilabi idi və texnologiyanın inkişafında iz buraxmışdı. Apple ilə əməkdaşlıq edərək dünyanın ilk planşet kompüteri olan Newton layihəsi üzərində bizimki də çalışıb. Bu, Apple Newtonun əsas fərqləndirici xüsusiyyəti idi.
əl yazısını çap yazısına çevirirdi. Bu məhsuldan məhdud sayıda olsa da, o zamanki tələb və təklif arasında bu cihaz o qədər də uğur qazanmasa da, amma bu layihə zamanı inkişaf etdirilən texnologiyalar bir çox sonrakı Apple məhsulları üçün əsas oldu. Məsələn, Apple Pencil hələ də həmin texnologiyanı iPad-lərdə dəstəkləyir. Amma bu hələ harasıdır? Paraqrafın bu əl yazısı oxuma texnologiyasını Amerikanın mərkəzi poçt sistemi də özünə götürür və indi bu sistemlə əl yazısını tanımaqla məktubları çeşidləyirlər. Sovet İttifaqı dağılır. İqtisadi böhran, elmə və texnologiyaya investisiyalar yoxdur. Və Paçkov neynir? Daha sonra bəli, ABŞ-a köçür və bütün dünyada populyarlıq qazanan qeyd alma xidməti olan Evernote-u qurur. Bu qeyd alma proqramı hələ də dünyada ən məşhur proqramdır. Və biz burada hansı nəticəyə gəlirik? Nəticə olaraq Stepan Paçikovun hekayəsi maneələrə baxmayaraq texnologiyanın necə inkişaf edə biləcəyi və texnologiyada yeniliyin əhəmiyyəti haqqında bir həyat hekayəsidir. Maneələrə baxmayaraq araşdırmağa və yenilik etməyə davam etmək hamımız üçün bir dərs olaraq qalır. İndi də bir Apple məhsulu istifadə edəndə burada da bir özümüzdən bir iz olduğunu unutmayaq. Növbəti Smartman-də görüşərik. Qismət olsa.